Səyyar xidmətdən istifadə etmək üçün Şəkiyə, Balakən, Zaqatala, Qax və Oğuzdan çox sayda fermer gəlib. Əksər fermerlər vaxtı bitmiş sürücülük vəzifəsini yeniləmə imkanı əldə edib. Bəzi fermerlər isə Sovet dövründən qalmış və ya müxtəlif səbəblərə görə yararsız vəziyyətə düşən sənədlərini dəyişə bilib. Müraciət edən şəxslər alacağı sənədə uyğun müvafiq dövlət rüsumu ödəyərək istədikləri sənədə sahib olublar. Mənim üzərimdə olan vəsiqə 90-cı ildən idi, köhnə vəsiqə idi. 26 ildə imkan yox idi dəyişdirməyə. Qismət oldu, bu gün dəyişdi. Traktorun sürücülük vəsiqəm suya düşüb yararsız vəziyyətə düşmüşdü. Bir il olar təxminən. Vəsiqəni dəyişə bilmirdim. Sağ olsun, Səyyar xidmət əməkdaşları gəlib vəsiqəmi dəyişdirməsinə köməklik göstərdilər. Kampaniya zamanı sürücülük vəsiqəsi üçün imtahan vermək istəyənlər üçün də şərait yaradılıb. Ümumilikdə 150-yə yaxın fermerə xidmət göstərilib. 45-dən çox texnika isə qeydiyyat alınıb. Taxıl səpini nəzərə alaraq biz mexanizatorlara yerində qulluq eləmək üçün, xidmət göstərmək üçün bugün Şəki rayonuna gəlmişik. Biz bundan sonra da hər bir böyük kənd təsərrüfat rayonlarında ənənəvi olaraq bu kampaniyanı keçirəcəyik. Ən uzaq dağ kəndlərinə belə getməyə hazırıq ki, təki bizim kənd təsərrüfatı inkişaf eləsin. Bu artıq Səyyar Xidmət qrupunun olduğu 12-ci regiondur. Apreldən start götürmüş Səyyar Xidmət çərçivəsində 3000-dən artıq mexanizatorlara yeni sürücülük vəsiqəsi verilib. İlqar Yaşaroğlu, Məmməd Məmmədov, Cavad Mustafazadə, Şəki.